qışqırırdım. Məsəl üçün, nə bilim, yeri vuranda vurmuşam da onu. Mən de açıqlı deyirəm, yəni mən gizlətmirəm. Oturdum ona söhbət edirdim. Sonra, yəni, bəlkə də həddindən artıq məhəbbət də verirdim ona. Yəni, onun hansısa bir... yəni, o analıq nəvazişliyim də ondan heç var mənə əsirgəməmişəm. Yəni, uşaqla da çox olmaz, yəni, çobut rəftar etmək, ancaq mən deyən olmalıdır. Oturdum, onu söhbət edirdim, başı salırdım ona, çox danışırdım. Həddindən artıq mən çox danışırdım evdə. Axırda deyirdi ki, başım qazan oldu, sən nə qədər danışırsan? Deyirdim, vaxt edəcək, bunlar hansı keçəcəm, mən daha danışmayacağım. Deyir, həm də qocaqım da danışmayacaq onda. Məsəl üçün, elə rəfiqəsi olub ki, onu çox istəyib. Hə, amma mən istəməmişəm ondan. Məsələn, bir məktəbdə oxuyublar. Amma indi o da çox yaxşı bir qızdır, universitetdə oxuyur. Mənim qızım həmişə liderlik xoşluyub. Məsəl üçün, top başqa bir kimsə indi onun qrupundan qıza söz atdı. O müddət irəli çıxırdı, kimsə müdafiə eləməli idi, kişi kimi də belə. Mən deyirdim, ay qızım, sən kişisən. Sən axı qadınsa gələcəyin qadın. Amma indi artıq mənim qızım tamam başqa cür olub. Mən dəfələrlə olub ki, indi bilirsiniz, biz məclislərə gedirik, gecə tamaşalarımız olur, məsələn, xınayaqlara gedirəm. Bir də görürsünüz, belə olur ki, məsələn, tutaq mən axşam, məsəl üçün, tamaşaya getməliyim. 3 saat, 4 saat qabaq çıxıram evdən, deyirəm, mən getdim. Gedirəm düz 1 saat, saat yarım yolda dururdum, maşında otururdum. Sonra təzən yenə qayıdırdım. Məsələn, deyirəm ki, bu günləri mən gedirəm tutaqda, harasa gedirəm, axşam saat 11-də gələcəm, 10-da evdə olacam, düzdür. Mən gedirdim, məsəl üçün, qayıdırdım saat 8-in yarısı, çünki qorxurdum, çünki mənim qızım tək idi, evdə heç kəs yox, başa düşdüz tək bir qız uşağı evdə. Ona görə də bunları eləyirdim ki, o hiss eləməsin ki, yəni o nəzərsizdir, baxımsızdır. Bəzi mənə deyirlər ki, çox sıxırsan qızı, gəncdir, gəzmək istəyir, getmək istəyir rəfiqələrinə, ora, bura. Mən onu buraxmıram, mən inanıram qızıma, amma ətraf mühidə inanmıram. Bircə onu bilmək istəyirəm ki, demək istəyirəm ki, nə uşaqlara qarşı çox köbud olsunlar, nə həddindən artıq məhəbbət versinlər, həddindən artıq. Yəni, məhəbbətin də çərçivəsi olmalıdır, amma yumruqlarını çəkməməlidir.